konusunda bir grup jurnalist penitensiyar xidmətinin rəhbərliyi ilə görüşmək istədik. Fikirləşirəm ki, vətəndaş mövqeyi olan istənilən jurnalist bizimlə bərabər olacaqdır, amma biz bunun belə geniş aksiya kimi görünməyini istəmədik, qarşımızda belə bir məqsəd niyyət də yox idi. Məqsədimiz hazırda inzibati həbs cəzası alan, inzibati cinayət məcəlləsinə görə həbsdə olan Meyman Hüseynovun ağır durumda olan anasıyla görüş şəraitinin yaradılmasıdır. Bilirsiniz ki, Meyman Hüseynov ona kəsilən cəzanın böyük bir hissəsini artıq çəkibdi və son 20 gündə anası onun xəstəxanadadır və ağır durumdadır. Belə bir şəraitdə övladın valideynin yanında olması həm insan humanitar baxımından, həm digər baxımlardan, istənilən tərəfdən baxsaq, bu insanın haqqı sayılmalıdır. Və biz bura yığışdıq, rəhbərliyə çatdırmaq istədik ki, bu mənada onun vəziyyətini nəzərə alsınlar və yaxın saatlarda mı, nə vaxtsa bu mümkün olacaqsa, onun anası ilə görüşünə şərait yaradılsın. Yaxın qolunu xəstə olanda, ya rəhmətə gedəndə buraxılmalıdır. Mehman Sadıqov bizə bildirir ki, bu onun imkanıdır. Amma əslində bu onun hüququdur. Və bu hüquq hansısa bir məcəllədə, hansısa bir qanunda əks olunursa, o mütləq yerinə yetirilməlidir. Ondan əlavə, Mehman Hüseynov bir ildən çox cəzasını çəkir və həmin cəza müddətində heç bir intizam qaydasını pozmayıb, karsa salınmayıb və rəhbərliyi ondan hansısa bir narazıçılığı olmayıb. Bu müddət ərzində özünü müsbət kimi xarakterizə olunur və belə bir əsaslar olanda əslində bu adam buraxılmalıdır və anasından görüşməlidir. Düzdür, təcrübədə elə hallar olur ki, məhbusun valideynləri, ya kimsə yaxını rəhmətə gedəndə onları buraxırlar 1-2-3 gündür. Amma mən hesab edirəm ki, penitensiyar xidməti rəhbərliyi, o cümlədən Ədliyyə Naziri, onlar gözləməməlidir ki, Mehman Hüseynovun anası rəhmətə getsin, ondan sonra onu buraxsınlar 1-2-3 günə. Əslində, sağ ikən o buraxılmalıdır və anasıyla görüşməlidir. Bəlkə də, yəni hansısa bir möcüzə baş verər və anası özünə gələr və ondan sonra da yaşaya bilər.